əməliyyat özü çox qorxuludur. Fikirləşir ki, əgər toruluşa qopubsa, demək artıq insan kör olacaq. Əməliyyat əsnasında bilir ki, artıq bu şans yoxdur. Bu elə deyil. Pasiyentlərimiz həmişə mənə sual verir ki, doktor, mənim görməm nə qədər artacaq? Salam əziz tamaşaçılar, həkim canlı verilişi yenə də efirdədir. Bugün çox önəmli mövzudan danışacağıq gözlərimizdən. Çünki doğrudan da dünyanı gözəl gözlərlə görmək, bu həzzi yaşamaq və gözəllikləri görmək hər kəsin haqqıdır. Və bu haqdan heç kəsi məhrum eləyə bilmərik. Və elə hallar olur ki, doğrudan da biz özümüzə etinasız yanaşırıq. Və problemin üstünə vaxtında düşmədikdə, təbii ki, gözdə yaranan problemlər bizi göz tutulmalarına qədər, yəni körlüğə qədər aparıb çıxarır ki, biz onun çarəsini ancaq əməliyyatda görürük və yaxud da həkimlərə müraciət eləməkdə görürük. Və bugün danışacağımız mövzu da çox maraqlı mövzudur. Mövzunu təqdim eləməmişdən əvvəl istəyərdim ki, həkimimizi bir tanıyaq, sonra studiyamızda ətraflı danışacağıq. Oftalmoloq cərrah Ruslan Məmmədov Sankt-Peterburqda Pavlov adına Dövlət Tibb Universitetini bitirib. Həmin universitetdə 2004-2005-ci illərdə oftalmologiya üzrə internatura kursu keçib. 2005-2007-ci illərdə ordinatura, 2007-2010-cu illərdə aspirantura təhsil alıb. Sankt-Peterburqda kataraktanın fokoemulifikasiyası, vitreo-retinal cərrahiyyə üzrə kurslarda, müxtəlif konferanslarda iştirak edib. Sankt-Peterburqun bir sıra tibb müəssisələrində çalışıb. Həkim, xoş gəlmişsiniz studiyamıza. Salam, Əhməd. Dəvətinizə görə təşəkkür edirəm. Çox sağ olun. Biz təşəkkür edirik. Və biz bir-birimizi görürüksə, bu, böyük bir xoşbəxtlikdir. Çünki doğrudan da görmək dünyada, deyərdim, bizə verilən ən gözəl nemətlərdən biridir ki, biz ondan məhrum olanda başa düşürük ki, doğrudan da gözlər bizim üçün nə qədər önəmlidir, düzdür? Və onun problemləri olan zamanda insan çox həyəcan keçirir və istəyir ki, tez bir halda üstünə düşsün, ya əməliyyat yolu varsa əməliyyat olunsun və yaxud da müalicəsi varsa müalicə olunsun ki, görməsinə tez qovuşsun, düzdür? Və bugün danışacağımız mövzu daha ciddidir. Torlu qişanın qopması xəstəliyi. Və bu xəstəlik doğrudan da bugün çox yayılıb və artıq biz bəzən qarşısını ala bilmirik, bəzən də vaxtında müraciət eləməməyimiz bizi gözlərdən məhrum qoyur, düzdür? Əvvəlcə onu tamaşaçılara aydın eləyək ki, torlu qişa, yəqin ki, retina deyirlər də buna, düzdür? Bəli, retina nədir? Bundan başlayaq. Siz tamamilə düzgün vurğuladınız görmək barəsində, ona görə ki, gözlərimiz bizə 80% ətraf mühitdən olan məlumatı bizə verir və gözlərimiz vasitəsilə biz daha çox məlumat alırıq. Retina, yəni torlu qişa, bu gözün dibində olan, yəni göz dibində olan bir qişada hansı ki nerv hücrələrindən ibarətdir və retinanın əsas funksiyası o işığı qəbul etmək və görmə siniri vasitəsilə beyni ötürməkdir. Bunun, yəni belə çox sadə danışsaq da çox böyük rolu var bizim həyatımızda torlu qişanın, çünki görməmizi birbaşa təmin eləyir, düzdür? Və bu torlu qişanın problemləri də olan zaman, təbii ki, biz müraciət edirik həkimlərə. Ancaq onun bir müayinə və müalicə metodları var. Necə olur ki, biz orada olan problemi görürük? Ümumiyyətlə, nə hiss eləyirik? Normal insandır və birdən-birə onun torlu qişasında hansısa problem yarandı. O nə hiss eləyir? Görüntüdə nə olur? Torlu qişa nəyə görə, ümumiyyətlə, torlu qişanın problemi nəyə görə çox mühimdir? Ona görə ki, torlu qişanın problemi geri dönməz, körlüğa gətirib çıxardır. Yəni, vaxtında xəstə müayənə olunmazsa, vaxtında xəstə müalicə olunmazsa, təəssüflər olsun ki, bir müddətdən sonra nəsə etmək, görməni artırmaq və yaxud görməni vermək mümkün olmur. Əsas, bugünkü belə deyək, bizim mövzumuzun əsas mövzumuz torlu qişanın qopmasıdır. Torlu qişanın ümumiyyətlə, qopma səbəbləri fərqlidir. İlk növbədə bundan başlamaq istəyərdim. Ona görə ki, bunların simptomları da, yəni bunu biz necə görürük, bu da fərqli olacaq. Yəqin ki, başlayardım ki, sosial mühim torlu qişanın qopmasından biri bu torlu qişanın traksion qopmasıdır. Bu da əsasən rastlanır şəkərli diabeti olan xəstələrdə. Bildiyimiz kimi, ildən ilə dünyada şəkərli diabeti olan xəstələrin sayı artır. Və demək, bu da onu göstərir ki, şəkərli diabetin fəsadlarının da sayı artır.
Torluqşanın traksiyon qoxması bu şəkərli diabetin çox vacib və təxirə salınmaz müalicə tələb edən fəsadıdır. Əgər şəkər stabil olmazsa, şəkər həmişə yüksək olarsa, bu sonda torluqşanın traksiyon qoxmasına və ən axırda isə geri dönməz körlüyü gətirib çıxardır. Xəstələr əgər şəkərlərinə fikir verirlərsə və xəstədə şəkərli diabet qoyulan zaman xəstə göz həkimi tərəfindən, yəni oftalmoloq tərəfindən müayinə olunarsa və vaxtında müayinə olunduqdan sonra müalicə olunarsa, əlbət ki, bu torluqşanın belə mən bir sözlə də onu tapa bilmirəm ki, necə adlanım. Yəni bu çox vacib bir fəsadıdır. Gətirib buna çıxartmaz. Bugünkü üçün torluqşanın traksiyon qopmasını gətirib çıxartmamaq üçün birinci növbədə onu vurğuladım ki, şəkər mütləq stabilləşməlidir, normaya gətirib çıxartmalıdır. Nəzarətdə saxlanmalıdır. İkinci növbədə bugünkü üçün gözün daxilinə müəyyən inyeksiyalar var. Torluqşada panretinal lazer koaqulyasiya deyilən müalicə növü var. Və bunlar vaxtında olarsa, bu da bizim fəsadların qarşısını almaq şansını artırır. Demək ki, əgər bir şəkər xəstəsi varsa, mütləq ki, bu xəstəlikdən o sığortalanmayıb, düzdür. Yəni, onun gözündə hər an torluqşa xəstəliyi və yaxud da qopması baş verə bilər. Ona görə də şəkərli xəstələr daha çox özünə diqqətli olmalıdırlar və oftalmoloqa daha tez-tez görünməlidirlər, düzdür. Bəs şəkərli diabet xəstəliyimiz yoxdursa, adi insanlarda torluqşa qopması müşahidə olunurmu? Yoxsa sırf diabetik xəstələrdə olur? Müşahidə olunur və mən dediyim, vurladığım kimi, şəkərli diabetin fəsadlanan traksiyon qopma, bu sosial, belə deyə, mühüm bir problemdir. Ona görə ilk növbədə bu barədə danışdım. Bəli. İkinci, mən sizə torluqşanın cırılma ilə qopması, yəni regmatogen qopması, yəni burada mütləq yırtıq olur. Bu əsasən, belə deyək, yüksək dərəcə, orta dərəcəli miyopiyası olan xəstələrdə müşahidə olunur. Bu isə artıq cavan kateqoriya daxil olan, işləyə bilən, əmək qabiliyyəti olan pasiyentlərimizin kateqoriyasıdır ki, onlarda rastlanır. Səbəbi nədir? Təəssüflər olsun ki, yüksək, orta dərəcəli miyopiyası olan xəstələrdə bir arxa geoloid membran deyilən bir membran var, şüşəvari cisimlə torluqşanın arasında yerləşir. Bu insanlarda, pasiyentlərdə daha tez qopmağa başlayır və hansı bir patoloji bərkitmə olarsa, bu torluqşada yırtığın əmələ gəlməsinə və sonradan torluqşanın qopmasına gətirib çıxardır. Simptomlar barəsindən burada demək istəyərdim. Bu, əsasən, gözün önündə uçan bulanmalar. Arxa geoloid membranı qopduğu zaman bu, bizdə bir şimşək kimi iskra verən, işıq fenomeni verən bir simptomlarla görsənir. Və vaxtında müraciət olunmazsa, bu sonradan ədəyə yırtıqdan torluqşanın qopması davam edirsə, başlayırsa, bu, bizdə hansısa bir qara bir pərdənin hansısa bir tərəfdən, fərqi yoxdur, aşağı hissədən, yuxarı hissədən hansısa bir pərdənin əmələ gəlməsi və görmə sahənin daralmasını gətirib çıxardır. Və axırda bizim torluqşamızda çox kiçik bir sahə var, adına makula deyilir. Təxmini 0,5 mm diametrində olan foveola hansı ki bizdə kəskin görməyə təmin edir. Bura çatdıqda isə bizim görməmiz kəskin zəifləyir. Yəni, demək ki, əgər bir insan baxdığı zaman uçuşan nələrsə, məsələn, kölgələr görürsə və yaxud da biz gözümüzü qıptığımız zaman ildırım effekti görürsə, ildırım çaxırmış kimi işıq effekti yaranırsa, deməli, bu artıq torluqşanın zədələnməsinə və yaxud da qopmasından xəbər verir, düzdür? Bu, mən zədələnməsini vurulayardım, dediyim kimi, ona görə ki, torluqşanın... Yəni, qopduqda artıq biz görmürük. Bəli, torluqşanın ola bilsin, torluqşada yırtığın əmələ gəlməsini göstərə bilər. Ona görə də bu yırtığı
təyin etmək üçün bunun əmələ gəlib, əmələ gəlməməsini təyin etmək üçün mütləq retina spesialistinə yaxınlaşmaq lazımdır. Nəyə görə vurğuladım retina spesialisti? Ona görə ki, göz kiçik bir orqan olmağına baxmayaraq, mürəkkəbdir və fərqli sahələrlə məşğul olan spesialistlər var. Yəni o korneya ilə xəstəlik üzrə profilləşən həkimlərə ehtiyac duyur. Əlbəttə, ona görə ki, əgər retina spesialistinə yaxınlaşarsa, burada göz dibi müayinəsi daha düzgün aparıla bilər, dəqiq aparıla bilər. Ona görə də yəqin ki, onun deyək ki, müayinə metodları da fərqlidir, xüsusi aparatlarla düzdə aparılır və əgər xəstə gəlirsə, ilk növbədə onu müayinə edirik, düzdür ki, biz onu təsbit edək ki, onda hansı problemdir, məsələn, yırtılmadır, yoxsa sadəcə olaraq simptomlar bənzərliyi varmı? Məsələn, biz deyirik ki, gözümüzdən kölgələr gedir və yaxud da ildırım effekti yaranır. Bu əlamətlər digər göz xəstəliklərində rast gələ bilirmi ki, biz qarışıq salaq onları qarışdıraq? Əsasən yox. Ona görə ki, uçan bulanmalar bu şüşəvari cisimdə dəyişiklikləri göstərir. Şüşəvari cisimdə dəyişikliklər isə əsasən iltihabları çıxmaq şərtindən, əsasən torluqşada hansı şüşəvari cisimdə, arxa geoloid membranda və torluqşada hansısa bir problem yaranmasını göstərir. Deməli, əməliyyata gedən insanlar, pasiyentlər yəqin ki, nələrisə bilməlidirlər. Bu torlu qişa əməliyyatına gedən pasiyentlər ən çox nələri bilməlidirlər ki, yəni onlara olar, olmaz və yaxud da hansı hallarda nəyə etmək lazımdır. Çünki bəzən biz həkimlərə müraciət edirik və həkim məsləhət bilir ki, bunları eləmək olmaz. Və yaxud da elə əməliyyatdan öncə də olsun, əməliyyatdan sonra da olsun. Bu, təbii ki, olar olmazlar, həkimlərin məsləhətləri vacibdir və var. Amma insanlar buna laqeyd yanaşır. Çünki əməliyyat olunan insan yəqin ki, nələrəsə riayət eləməlidir ki, o əməliyyat olunmuş gözü qorusun ki, digər problemlər yaranmasın, özü ilə bərabər gətirməsin, düzdür. Nələr olar, nələr olmaz belə insanlara? Ümumiyyətlə, hiss eləyəndə o, deyək ki, simptomları nələrə biz riayət eləməliyik? Əgər şəkərli diabet olan bir pasiyent isə mütləq, şəkərini stabil saxlamalıdır. Birinci növbədə o. Birinci növbədə, yəni tənzimlənməlidir. Ona görə ki, torluqşada olan problemlər, bunlar şəkərli diabetin fəsadlarıdır. Yəni, bu problemin başında şəkərli diabet durur. Və arterial təzyiqi, o da tənzimlənməlidir. Ona görə ki, burada da, bəli, arterial təzyiqdə mühüm rol oynayır. Və burada bir neçə faktorlar sadalamaq olar və onlardan birini də xolesterinin tənzimlənməsi də xəstələrə tövsiyə olunur. Əgər cavan pasiyentlərdirsə və burada miopiya varsa, bu pasiyentlər birinci növbədə əgər bu dediyim uçan bulanmalar əmələ gəlirsə mütləq müayinə olunmalıdır. Mütləq. Bunu hansısa bir mən sonra gedərəm, yaxşı olar, keçər, damcıqa tökmək və yaxud tabletki içmək, təəssüflər olsun ki, onların effekti demək olar ki, olmur. Birinci növbədə müayinə olunmalı. Yox, artıq əgər əməliyyat olublarsa, bu problemi yaşayıblarsa, bu pasiyentlər ömürləri boyu ağır yük götürməkdən, zədə almaqdan, başı aşağı hansı bir uzun müddətli fiziki işlə məşğul olmaqdan çəkinməlidirlər. Ona görə ki, bu faktorlar əməliyyat olan və olmayan bu problemi yaşayan xəstələrdə problemin artmasına və yaxud problemin əmələ gəlməsinə gətirib çıxarda bilər. Ona görə də yəqin insanlar nəzərə alarlar. Çünki doğrudan da biz bəzən özümüz laqeyd yanaşırıq və yaxud da əməliyyat olunuruq, elə bilirik ki, hər şey normasındadır. Artıq biz əvvəlki işləri görə bilərik və hər şeyi olduğu kimi icra eləyə bilərik. Amma təbii ki, əməliyyatdan sonra onu qoruyub saxlamaq və o əməliyyat olunmuş, deyək ki, problemləri aradan qaldırılmış bir gözün qulluğuna daha çox dayanmalıyıq, nəinki əvvəlkindən daha çox, düzdür. Və insanlar doğrudan da bəzən Türkiyə çarə üsullarına üst tuturlar və yaxud da söyləyirlər ki, bir əczaxanadan dərman aldım, getdim, içdim və mənim bu problemlərim aradan qalxdı bir damcıyla və həkimə artıq getmirlər. Onu təxirə sala-sala və artıq gözün tamamilə tutulmasına gətirib çıxarırlar, düzdür. Yəni, biz söylədik, bayaqdan onu deyirik ki, məsləhətimiz oldu ki, ən xırda bir
əgər uyğunsuzluq və yaxud da bir xəstəlik, bir əlamət hiss eləyirlərsə, ilk növbədə gözlə oyun olmaz, mütləq oftalmoloqa görünmək lazımdır, düzdür? Mən burada bir neçə momentləri demək istəyirəm ki, ümumiyyətlə bizim pasiyentlər bunu dərk eləsinlər və bunun vacibliyini başa düşsünlər. Ona görə ki, deyək, hansı bir pasiyentimizdə artıq uçan bulanmalar əmələ gəlir, şimşək çaxmaları var, hansı ki gündən günə artır və yaxud stabil vəziyyətdə bunu hər gün müşahidə edir. Əgər vaxtında retina spesialistinə müraciət olunarsa, burada gözdə bir dəyərləndirilər, əgər burada heç bir yırtıq filan yoxdursa və yaxud köbut torluq şalının periferik degenerasiyası yoxdursa, onda müşahidə altına sadəcə götürülür və 3 aydan və yaxud 6 aydan sonra müşahidə təkrar müayinə çağırılır. Yox, əgər burada yırtıq aşkarlanıbsa, bu yırtıq mərhələsində bugünkü üçün lazer vasitəsilə yırtığı barikada edib insanı sonradan pasiyentimizi sonradan torluq şalının qopmasından sığortalama mümkündür. Əgər bu vaxtında olursa artıq əməliyyata, böyük əməliyyata, vitrektomiya və yaxud skleranın plomblanmasına ehtiyac olmur. Və bunu əgər vaxtında müraciət edəriksə, biz böyük fəlakətin qarşısını almış oluruq. Bəli. Ona görə də hər şeyi vaxtında müraciət eləmək lazımdır və bir də bizim şəhər sakinlərinin sualları olur həkimlərə və istəyərdim ki, onları səsləndirək və onlara da cavab verək ki, qoy bizi izləyənlər öz problemləri haqqında daha dərindən məlumatlı olsunlar və bəzən də bu xəstəliklərin irəlləmiş formaları məlumatsızlıqdan olur həqiqətən də. Çünki biz xəstəlikləri qarışdıra bilərik, əlamətləri qarışdıra bilərik və hər şey haqqında hamımız hər şeyi bilmirik. Yəni hər xəstəliyin öz mütəxəssisi var. Ona görə də mütəxəssisə ünvanlanan suallar da olur. Birinci sualımız belədir ki, şəkər xəstəsiyəm. Həkim dedi ki, torluq işığında problem var. Bu xəstəlik müalicə ilə sağalarmı? Çox adam elə bilir ki, yəni müalicə ilə sağalır. Elələrinə var məsləhət görür ki, müalicə ilə qəti sağalmır, ancaq əməliyyat. Yəni bu xəstənin sualı belədir. Burada ilk növbədə göz həkimi, retina spesialisti müayinə eləməlidir. Ona görə ki, şəkərli diabetin göz dibində, göz kökündə olan fəsadların mərhələləri var. Aydınlaşdırmalar, bugünkü üçün fəsad hansı mərhələdədir? Qeyri-proliferativdir, proliferativ diabetik retinopatidir. Ona görə ki, hər bir mərhələdə müalicə növləri fərqlidir. Və bəzən ilk başlanğıc mərhələlərdə müalicəyə ehtiyacı olmur. Şəkər əgər stabilləşirsə, həmin dəyişiklər, intra-retinal qansızmalardır və yaxud mikroanevrizmalardır, onlar həmin mərhələdə qalır və yaxud qisməndə o qansızmalar azalırlar. Müalicəyə də ehtiyac olmur. Müalicə şəkərin stabilləşməsi ilk mərhələlərdə kifayət edir. Yox, əgər bu qeyri-proliferativ diabetik retinopatiyası, qeyri-proliferativ diabetik retinopatiyanın da onun da öz ağırlıq dərəcələri var və ağırlıq dərəcəsindən asılı olaraq və yaxud pasiyentimizdə kistoz və yaxud sadə makulyar diabetik ödəm varsa, burada da intravitreal inyeksiyalar, yəni ki, tədbiq olunur. Yəni, dediyim kimi, mərhələsindən asılı olaraq, fəsadın mərhələsindən olaraq pasiyentimizə müalicə növü təklif olunur. Yəni, sağalan xəstəlikdir. Həlbəttə ki, əgər vaxtında müraciət olunursa, bizim pasiyentlərimiz ömrünün axırına qədər öz keyfiyyətli görməsini saxlayırlar. Sözsüz belədir, yəni biz onda tamaşaçımıza söyləyə bilərik ki, rahat olsun, əgər ilkin mərhələdədirsə, onda sağalan xəstəlikdir. Təbii ki, onu da həkim bilə bilər, biz bilə bilməliyik, çünki həkimlər diaqnoz qoyur ki, artıq bu əməliyyətə göstərişdir, yoxsa müalicə olunaraq sağalır. Ona görə də həkimə görünməkdə fayda var yenə də. İkinci sualımız belədir. Axır vaxtlar gözümün qarşısında bir kölgə əmələ gəlir və getdikcə böyüyür. Buna səbəb nədir? Yəni, yəqin ki, bu da saydığımız, bayaqdan danışdığımız mövzu haqqındadır, yoxsa başqa problemlər də ola bilər? Bu danışdığımız əsasən mövzu barəsindədir. Ona görə ki, burada aydınlaşdırmaq lazımdır. Kölgə bir pərdə şəklindədir mi? Yoxsa bu kölgə hansısa bir sap,
nöqtə və yaxud bəzi pasientlərimiz müxtəlif həşəratlar fiqurunda, yəni bizə bunu izah etməyə çalışırlar. Yəni ki, bunu aydınlaşdırmaq lazımdır immunokölgənin xarakteristikasını. Ki, bəli, bu şəvari cisimdə olan dəyişiklikdir və yaxud torluqşada olan bir dəyişiklikdir. Bir də burada çox bir vacib bir amil var. Bu kölgə fiksasiya mı olub, yoxsa hərəkətlidirmi? Ona görə ki, bundan asılı olaraq da hansı patologiyanın harda yerləşdirini aydınlaşdırma olur. Demək ki, kölgələrin də fərqi var. Hətta yəni insan əgər büsbütün kölgə görürsə, bu başqa xəstəliyin əlaməti ola bilər. Düz xətt şəklində görürsə başqa, məsələn, fiksasiya olunan və yaxud da hərəkətlidirsə, hərəsinin öz deyək ki, hər xəstəliyin öz əlaməti kimi sayıla bilər. Düzdür? Əlbəttə ki. Ona görə də bu sualı daha dolğun aydınlaşdırmaq üçün biz bilməliyik ki, həmin insan necə kölgə görür. Düzdür? Bilməliyincə kölgə görür. Yəni dediyim kimi, əgər bu kölgə varsa, kölgə hərəkətlidirsə, mütləq retina spesialistinin konsultasiyası lazımdır və göz həkimi tərəfindən baxılmalıdır. Kölgənin, belə deyək, yenə də kontrastlığına, kölgənin nə qədər görmənin qarşısını almasından asılı olaraq, dediyim kimi, bu patologiyanın gözün hansı təbəqəsində, hansı hissəsində yerləşdiyini, yəni ki, aydınlaşdırmaq olur və dediyim kimi, mütləq bir daha göz həkimi tərəfindən pasient baxılmalıdır. Aha, sözsüz elədir. Torluq işıq xəstəlikləri əsasən hansı yaşlarda görülür? Yəqin ki, daha çox yaşlı nəsildə olar, yoxsa artıq biz bunu söyləyə bilməliyik, gənc nəsildə də müşahidə olunur? Yox, əçən ki... Yəni, şəkərli diabet, çünki əgər bundan dolayı ən çox yaranırsa, şəkərli diabet artıq gənclərdə də var, yaşlılarda da var. Yəni, ona görə də biz tam deyə bilmirik. Yəni, o vaxt xəstəliklərin xüsusi bir yaş dönəmi var idi. Söyləyirdilər ki, bu xəstəliklər 70-80 yaşlarında özünü göstərir. Amma bəzi xəstəliklərə biz bunu artıq deyə bilmirik, çünki xəstəliklər gəncləşib, artıq gənclərdə də müşahidə olunur. Bu xəstəliyin əsasən yaş kateqoriyası hansı hesab olunur? Torluq işığının xəstəlikləri müxtəlifdir. Onları çoxdur. Biz təkcə, qopmasından danışırıq. Torluq işığının qopması dediyim kimi, immunotraksion qopmalar bu yaşlı nəsillər əsasən. Daha çox yaşlı. Ona görə ki, əsasən bu biz müşahidə edirik. Şəkərli diabet ikinci tip olan pasientlərdə hansı ki, şəkərli diabet 40 yaşından sonra əsasən aşkarlanır. Şəkərli diabet birinci tip olan pasientlərimiz ümumiyyətlə 14 yaşına qədər onlarda yəni bu problemi yaşamırlar. Yəni bu problem əmələ gəlirsə, müəyyən pubertant yaşından sonra bu problemlər üzə çıxmağa başlayır. Əgər yox, torluq işığının gematogen qopmasıdırsa, bu əsasən mən daha gənc yox, işləyə bilən pasientlərin kateqoriyasındadır. Ona görə ki, bu pasientlər yəni işləyə bilən və bugünkü üçün əmək qabiliyyəti olan insanlardır. Ona görə ki, əsasən bu miyoplarda, cavan insanlarda və yaxud zədələrdən sonra aşkarlanır. Zədələr demişkən, yəni elə insanlar var ki, məsələn, onlar fikirləşirlər ki, biz ağırlıq qaldırırıqsa və yaxud da hansısa bir fiziki işlə məşğul oluruqsa, elə adam var ki, onun işi çox ağırdır, tutaq ki, ağırlığa çox gücənir və bundan mənim gözümdə problem yarana bilməz. Bu ağırlıq qaldıran insanlar ola bilər ki, tutaq ki, trenajorla məşğuldurlar, ola bilər ki, onların ümumiyyətlə ağır kisələrə gücənirlər və hansısa işləri ağırdır, çətindir. Belə insanlarda da bu xəstəlik müşahidə olunurmu? Yəni, heç bir şəkərli diabet xəstəliyi yoxdur, ancaq ağırlıq qaldıraraq həmin problemi yarada bilərlərmi öz gözlərində? Əsasən, əgər burada miyopiya yoxdursa, bir də vurğulamaq istəyirəm, bu bayaqları vurğuladım ki, orta dərəcəli miyopiyalar, yəni yüksək dərəcəli də var, mən yüksək dərəcəli demədim, orta dərəcəli miyopiya. Yəni burada əsas mühüm torluq işığının periferiyasında, yəni bu periferik degenerasiya deyilən bir torluq işığının patologiyası var. Əgər bu yoxdursa, ağırlıq götürəndə hansısa bir torluq işığında problemlər yaşamaq şansı çox azdır və yaxud yoxdur dərəcəsindədir. Yox, əgər torluq işığında periferiyada bu degenerasiya dediyimiz dəyişiklər varsa, burada problem yaşamaq şansı daha çox. Ona görə də biz dəqiq bilə bilmərik ki, bizim gözümüzdə hansı proseslər gedir və ilkin mərhələdə ola bilər ki, biz heç simptom hiss eləmərik və ona görə də həkimə müraciət eləməkdə bir fayda var ki, biz bilək ki, orada hansısa proses gedirmi, getmirmi və buna görə həyat şəraitimizi, tərzimizi dəyişək, yəni ağırlığı gücənməyək və yaxud da nələrisə etməyək, düzdür. Ona görə də uşaqlar təzə doğulanda ancaq yox,
təzə doğulan ancağı yox və uşaq böyüdükcə uşağı profilaktiki göz həkimi müayinəsi olunarsa vaxtında olan problemlərin qarşısı alınır. Aha. Biz adətən bilirik ki, doğum evində artıq uşağın gözləri yoxlanılır. Ondan sonra çox insan heç yəni məhəl qoymur. Problem yoxdursa, yəni gözünə müraciət eləmir. Gözünü yoxlasın, müraciət eləsin. Amma əsas yaş dönəmi, məsələn, uşaqlıqda hansı yaş dönəmidir ki, mütləq o yaşda biz yoxlatmalıyıq ki, problemlərin qarşısını alaq, sığortalayaq özümüzü. Burada mühüm rol oynayır valideynin uşağa hərəkətinə, davranışına. Hansısa bir qüsur sezdikdə. Hansısa bir qüsur, belə deyək, lövhəni, məktəbdə oxuyursa lövhəni necə görür? Və yaxud məktəbdə oxumursa evdə, hansısa bir, belə deyək, stula, onu necə kənarından keçir? Tez-tezmi, yəni ki, o ətrafdakı, belə deyək, mebelə toqqaşır, toqqaşmır. Yəni bunlara əgər uşaqlarımızın davranışına, hərəkətinə biz fikir versək, müəyyən qədər biz aydın edə bilərik ki, bir hansısa bir görmə problemi yaşayır, yoxsa yox. Və yaxından uzaqdan baxmaq məsələsi ilə uşaqlar var ki, görürsən ki, çox yaxından baxır, yəqin ki, o yaxşı görmür ki, yaxına doğru gedir. Və bəzən də uşaqlarımızın gözümüzü özümüz körlüyürük, onu da boynumuza alaq. Çünki biz uşaq yaşlarında, yəni hər kəs istəyir ki, uşaq yemək yesin və yaxud da sakit dayansın, onun əlində smartfonlar, kompüter, planşet veririk ki, qoy o sakit dayansın, amma gözlərini körlüyürük, düzdür. Ona görə də bunlardan da uzaq durmalıyıq. Biz nə qədər ki, bunlarla məşğuluq, yəqin ki, göz sağlamlığından da danışmağa dəyməz, çünki uşaqlıqdan, biz onların əlinə verdiyimiz o vasitələr gözü körlüyür, düzdür. Təəssüflər olsun ki, bu artıq 21-ci əsrin bir biçinə, bəlasına çevrilib ki, bugünkü üçün müxtəlif planşetlər, smartfonlar bir dayə rolunu oynayırlar. Həqiqətən elə. Ona görə də yəni, uşaqlarımızı, bəli, müəyyən oyunlar lazımdır, uşağın beyni inkişafı üçün bu mütləqdir. Ancaq biz bunu hansısa bir proqramlaşdırsaq, yəni uşağı bir zaman vaxt ayırsaq və bu zaman vaxtında uşaq ancaq gözlərini istirahat edərəkdən istifadə etməyi və səhərdən axşama qədər yox, hansısa bir saat ayırsaq ki, həm dərslərindən qalınmasın, həm də uşaq müəyyən bugünkü üçün qəcələrdən istifadə edərək özünü inkişaf elətdirsin. Növbəti sualımız belədir. Bayaq biz söylədik ki, biz o kölgəni, qaraltını görməyimizin fərqləri var, düz görürük və yaxud da yayğın görürük və yaxud da fiksasiya olunmuş falan. Bu sual daha dəqiqdir məncə o digərlərinə baxanda. Birdən elə olur ki, gözümün qabağında qara nöqtələr əmələ gəlir. Görəsən, səbəbi nədir? Səbəbi nədir? Yəni, qara nöqtələrin uçmasını artıq bu insan görür. Bayaqla biz bu barədə qismən mən dedim. Qara nöqtələr bu şəvard isimdə olan dəyişikliklərdir. Bayaqlar dediyim kimi, bunun səbəbi fərqli ola bilər. Bu, hansısa bir şəvard cismin destruksiyası, yəni şəkil dəyişməsi də ola bilər və yaxud bu, torluşada hansısa bir yırtığın əmələ gəlməsinin simptomu kimi də ola bilər. Ona görə də əgər bu uçan bulanmalar, o həmin nöqtələr imini ümumi bir sözlə bulanma adlandıraq, uçan bulanma fərqi yoxdur. Nöqtə, sap şəkilli və yaxud hansısa bir hörümçək şəkilli formalarda insan görərsə, mütləq gözlü bir müayənəsi burada mütləqdir. Hə, mütləqdir. Növbəti sualımızda da cavab verək. Gözümü açıb yumanda qığılcım yaranı. Aptekdən maz aldım, keçmədi. Sizcə bu xəstəlik ola bilərmi, ya yox? Bayaq biz söylədik ki, qığılcım da torlu qişanın xəstəliyindən xəbər verir. İndi bilmirəm, sualı verən şəxsdə hansı əlamətlərdir. Amma burada əsas məsələ odur ki, aptekdən maz alıb çəkdim. O məsələ daha çox maraqlıdır, çünki həkimə getməmiş birinci növbədə əczaxanaya gedib, hansısa nəyisə alıb gözə çəkmək, xüsusən də o qədər zərif həssas bir orqana maz çəkərək, özə-özünə müalicə eləmək nə dərəcədə doğrudur? Mən burada artıq bir neçə informasiya da vermək istəyərdim ki, təkcə pasientlərlə yox, bəzi spesialistlərimiz də hansısa bir damcı şəkilində bu uçan bulanmaları sovurmaq və bu bəladan götürmək, bu simptomlardan götürmək istəyir. Bir şey biz anlamalıyıq ki, əgər bu qansızma deyilsə, bu sovrulmayacaq. Şövarin cismin destruksiyası, yəni o şəkli dəyişmiş, artıq şəkli dəyişibsə və onu heç bir tabletka, tablet şəkilində dərmanlar və yaxud damcı şəkildə dərmanlarla sovurmaq mümkün deyil. Sadəcə,
Bu uçan bulanmalar eğer şövar cismin değişliği ise, dediğim gibi şövar cismin artırı struktur değişliği ise, sadece bu merkezden kenara gidebilir ve insanı görmesinde fark olabilir onda. Ona göre de aptekten hansısa bir Türkiye çare, hansısa bir derman alıp istifade etmek düzgün değil. Ona göre ki orada farklı birincisi pasiyentimiz vaxt etdirir. Olabilsin bu dil bayaqlar vurduladığımız kimi torluşanın yırtığının və ya torluşanın artıq qopmasının simptomudur. Birincisi vaxt etdirir, ikincisi öz pulunu xərcləyir buna. Ona görə ki sonradan əgər bir problemler olacaqsa ona başqa dərmanlar lazım olacaq hansı ki buna kömək edə bilər və artıq yəni burada xərc çəkir. Ona görə düzgün o olardı ki pasiyenta spesialist baxsın, retina ilə məşğul olan göz həkimi baxsın və lazım olan müalicə yazılsın. Bəzən insanlar doğrudan da ümid bağlayıb həkimə gedirlər və onlar çox böyük ümidlə gedirlər, həkimə yaxınlaşırlar və hesab eləyirlər ki getdiyi anda şəfaya qovuşacaq. Bəzi hallarda bu mümkün olur, bəzi hallarda çox uzun müddətli müalicələr lazım olur ki, insan öz sağlamlığına qovuşsun, bəzində əməliyyat məsləhət görülür. Amma bəzində xoşa gəlməz hallar olur. Məsələn, elə insanlar var, sual verir ki, əməliyyat olundum, amma görmədim. Yəni, bu kimin günahıdır? Əməliyyat olunub görməmək. Yəni, bu əvvəlcədə məlumatlandırılmalıdır mı, yoxsa biz əməliyyatdan sonra bilə bilərik ki, həmin insan belə şeylər olunmur ki, yəni şansı, görmə şansı var, həm də görmə şansı yoxdur. Biz əməliyyatdan sonra biləcəyik. Belə hallar olur? Burada bir neçə momentlər vurgulamaq istəyirəm. Dəstlər olsun ki, müəyyən regionlarımızda, müəyyən kətlərimizdə, müəyyən rayonlarımızda fikirləşir ki, əgər torluşa qorxubsa, demək artıq insan kör olacaq. Bir mənalı kör olacaq. Bu elə deyil. Bayaqları biz vurğuladıq. Yəni torluşanın qoxmasının nə vaxt baş verib, hansı zamanda baş verib. Əgər biz o zamanı itirməliksə, biz insana 100%-ə qədər görmə veririk. Yəni bu mənim praktikamda olan hallardır. İnsanın görmə şansı daha böyükdür. Görməmək şansından. Bəli. Müəyyən pasiyentlərimizdə əməliyyat edirik, hansısa bir effekt olmur. Ancaq çox bu az bir qismini təşkil edir. Bunun səbəbi nədir? Bayaqları vurguladığım kimi torluşa beyni önə çıxan hissəsi olub, yəni embriyoloji. Bu nerv hücrələrindən ibarətdir. Torluşa qopursa onun qidalanması dayanır. Bir toxmanınsa qidalanması dayanırsa orada hücrələrin bir çox hissəsi məhv olur. Və əgər pasiyentimiz vaxtında müraciət etmirsə və çox zaman keçmişsə və artıq torluşada bütün hücrələr məhv olmuşsa bu hallarda hansısa bir effekt almaya bilərik. Bunu da dediyim kimi əməliyyat öncəsi müayinə olunur pasiyentə və pasiyentimizə hər bir detallar başa salınır ki burada görmənin artma şansı nə qədərdir və hansı effekt alacaq. Və çox hallarda biz pasiyentlərimizə özünü idarə edəcək görmə və yaxud oxuyacaq görmə və yaxud 100%-ə qədər görmə veririk. Ona görə də əgər bu problemlər varsa, qollarımızı salmaq lazım deyil. Yəni, retina spesialistinə müraciət olunmalıdır ki, retina spesialisti bugünkü üçün torluşanın vəziyyətini düzgün dəyərləndirsin və ondan sonra görməniz artacaq, artmayacaq şansınızı sizə başa sala bilsin. Anladım. Yəni, həkim əvvəlcədən bilir ki, bu xəstənin şansı var, yoxsa yoxdur. Yoxsa şansı olmaya da bilər. Yəni, həkim orada bir işıq ümid görür ki, neçə faizsə bu xəstə görəcək. Amma əməliyyat əsnasında təbii ki, orada bir sıra problemləri müşahidə eləyərək, yəni əməliyyat əsnasında bilir ki, artıq bu şans yoxdur. Yoxsa əvvəlcədən biz bilirik müayinə nəticəsində ki, yəni xəstəyə məlumat verə bilirik ki, 50% şansın var, 20% şansın var və yaxud da əməliyyatdan sonra biləcəyik ki, sən görəcəksən, yoxsa görməyəcəksən. Bugünkü üçün müayinədən sonra pasiyentimizin görməsi artması barəsində tam şəkildə məlumat verilir. Pasiyentimizə məlumat verilir. Yəni mən bugünkü üçün müayinə etdikdən sonra tam şəkildə deyirəm görməsi artacaq mı yoxsa artmayacaq. Ancaq burada bir nüans var. Pasiyentlərimiz həmişə mənə sual verir ki, doktor mənim görməm nə qədər artacaq? Təəssüflər olsun ki, onu demək olmur. Burada mühüm rol oynayır torluşanın qopma zamanına. Yəni nə qədər müddət keçib? Nə qədər hücrələrin hansı hissəsi canlı nə qədər az müddət keçibsə, bir o qədər xəstənin yüksək görmə şansı artır.
artır. Yüksək görməsi olması barəsində pasiyentimizə deyik ki, sizin şansınız böyük ki, yüksək görməniz olacaq. Yox, nə qədər torluq şanı qopmasından zaman keçirsə, pasiyentlərimizin yüksək görmə alma şansı azalır. Azalır, bəli. Ona görə də vaxtında doğrudan da müraciət eləmək lazımdır. Və bir şey də var, mən belə xəstəliyi araşdıran zaman özüm üçün orada bir şeyə rast gəldim ki, əməliyyatdan sonra qazın və yaxud da silikonun vurulması var gözə. Yəni bu nə deməkdir və hansı hallarda, hansından istifadə olunur? Siz yaxşı vurğuladınız, yəni informasiyanız görürəm ki var, məlumatınız. Çünki üzr istəyirəm, xəstələr özləri də öz əməliyyata getməzdən əvvəl, onlar baxırlar torluq işa nədir, bunun əməliyyatı necə olur, o hansı proses... Çünki əməliyyat özü çox qorxuludur, xüsusən də gözümüzə bir xırda toz zərrəsi düşdükdə elə bilir oradan böyük bir daş asılaşıb, düzdür. Və insan ora hər xırda müdaxilənin də diqqətində olur ki, yəni araşdırsın, baxsın, həkimləri araşdırır, sonra əməliyyat necə olur onu araşdırır və ona görə tamaşaçılara bu da təzad təşkil edir ki, görəsən mənə hansından vuracaq həkim, yəni hansı hallarda hansı icra olunur? Biz bugünkü üçün elə bir dövrdə yaşayırıq ki, yəni bugünkü üçün çox yüksək texnoloji aparatlardan və instrumentlərdən, cihazlardan və alətlərdən istifadə edirik. Siz yaxşı vurğuladınız, həqiqətən, yəni bu şövari disim boşluğunu tampona da edən, əlimizdə olan lavazmatlardır. Silikon yağı və ya xudu qaz. Və danışdığınız, sizin vurladığınız bu vitrektomiya əməliyyatından söhbət gedir. Və bugünkü üçün vitrektomiya əməliyyatı zamanı biz 0,5, 0,6 diametrdə olan alətlərdən istifadə edirik. Hətta çox kiçik. Çox həddən artıq kiçik ki, burada heç bir tikiş qoymaya bilə ehtiyac olmur. Və müəyyən pasiyentlərim məndən soruşur ki, doktor, mənim gözümü çıxardıb kənarda mı əməliyyat eləyirsiniz, yoxsa yerində mi? Və pasiyentlərimi başlayıram ki, əlbəttə ki, yerindəyim. Bugünkü üçün bizim alətlərimiz o qədər kiçikdir, o qədər müasirdir ki, hansısa bir elə bir kobud manipulyasiyalar olunmur. Və bəli, burada qaz nə vaxt istifadə edirik? Vitrektomi əməliyyatı zamanı. Əgər yırtıqlarımız 3-9 meridianlarından yuxarıdadırsa, yırtıqlarımız çox gigant deyilən, çox böyük deyilsə və proliferasiya çox axır mərhələyə çatmayıbsa, burada əsasən biz qazlardan istifadə edirik. Qazlar fərqlidir, yəqin ki, burada mən hansısa bir onların formulası demək, yəni bir mənası olmaz. Əslində, ehtiyac yoxdur, çünki onsuz da xəstə bundan məlumatsızdır. Sadəcə olaraq onunla rahat eləyən məsələ odur ki, hansı daha effektlidir və hansını məsləhət bilirək? Silikon yağı isə, dedi, vurladığım kimi, əgər yırtıq, yəni torluq şanın yırtıqdan qopmasıdırsa, 3-9 meridianlarından aşağı yerdə yerləşirsə, ona görə ki, qaz yuxarı qalxır və soğurulur. Silikon isə stabil, şar şəkilli bizdə tampona da edən bir məhluldur. Və dediyim kimi, proliferasiya əgər son mərhələrdədirsə və ondan əlavə də pasiyentlərimiz tək gözündə əməliyyat olursa, tək görən gözündə əməliyyat olursa, ona görə ki, qaz vurularkən qazın növündən fərqli olaraq pasiyentimiz bizim 2 həftədən 1 aya qədər görmür, qaz soğurulana qədər. Silikon yağlıqdan isə sabahsı gün pasiyentimiz görür və bu tək gözdürsə, yəni pasiyentimizin tək görən gözündə əməliyyat olursa və sabahsı gün həyat keyfiyyətini çox aşağı salmamaq üçün silikon yağından istifadə olunur. Plus nədədir qazın? Qazın müsbət cəhəti odur ki, qaz soğurulur. İkinci bir əməliyyat ehtiyacı yoxdur. Amma silikonu oradan çıxarmaq lazım. Silikon, bəli, onun müsbət cəhəti odur ki, sabahsı gün pasiyent görür, ancaq mənfi tərəfi odur ki, bir müddətdən sonra, ola bilsin, ay yarımdan sonra, ola bilsin, 6 aydan sonra silikon əməliyyat vasitəsində gözün içərisindən çıxarılmalıdır. Onda doğru olaraq xəstələr onu fikirləşirlər, dərd edirlər. Çünki hər əsini fərqli-fərqli... Əlbəttə ki, ancaq burada göstərici rol oynayır. Təbii ki, göstərici. Burada bizim istəyimiz yox, göstərici vacibdir. Söz söylədi, bu qədər də baş yormağa dəyməz. Çünki yəqin ki, oftalmoloq özü nəyi məsləhət bilirsə, yəni o mövcud vəziyyət nəyi tələb edirsə, onu icra eləyəcək, düzdür. Silikonun çıxması mərhələsini biz söylədik. Nə qədər müddətdən sonra xəstə müraciət eləməlidir ki, o silikon oradan çıxsın?
Ümumiyyətlə sayılır ki, hər bir toxuma təxmini ay yarım ərzində sağalır. Yəni bu gözün sağalma müddəti bizim üçün vacibdir. Ona görə ki, göz sakitləşdikdən sonra orada ikinci bir əməliyyat olarsa, göz ikinci bir əməliyyatı da daha rahatlıqla keçirmiş olur. Yəni burada əgər başqa bir göstəricilər yoxdursa, ay yarım gözləyirik. Ancaq silikonun qalması dediyim kimi torluq şanın vəziyyətindən çox asılıdır. Çox asılı. Ona görə də silikon yağı gözün içərisində nə vaxt çıxarılacaq? Bunu əməliyyat edən vitreoretinoloq, yəni vitrektomi edən cərrah onu təyin edir. Bəs tutaq ki, bizim vaxtımız yoxdur, yadımızdan çıxdı və o silikon orada qaldı. O zərər verərmi? Neçə müddət orada qala bilər? Yəni, laqeyt insanlar var da, gəlin açıq danışaq və insandır, həkim dönə-dönə söyləsə də ki, sən gəlməlisən və yaxud da mən bilirəm ki, damcılar yazılır, elə göz əməliyyatları var ki, 6 ay o damcıları istifadə eləmək lazımdır gözə əməliyyatdan sonra. Amma insanlar bir ay istifadə edir, sonra deyir ki, artıq yaxşıdır, görürəm nəyimə lazımdır, artıq xərcdir, eləməyim. Bu pasiyentlər mütəmadi müşahidə olunmalıdırlar, mütəmadi. Mən bugünkü üçün torluqçada əməliyyat olan pasiyentlərin hər birinə, əgər başqa bir göstərici yoxdursa, hər 3 aydan bir mütləq müayinə olmalarını deyirəm. Ona görə ki, silikon yağının başqa mənfi tərəfləri də var. Ona görə ki, bu emulqasiya, yəni şəkli dəyişə bilər və fəsadları gətirib çıxarda bilər. Göz daxili təzyiqin qalxması və ikincili qara sunun əmələ gəlməsinə. Bu da görmə sinirinin məhv olmasını gətirib çıxarda. Yəqin ki, onlar əvvəlcədə məlumatlandırılır. Həlbək. Çünki doğrudan da laqeyt yanaşmaq olmaz. Əgər o çıxmalıdırsa, gəlmək lazımdır həkimin yanına. Çox insanlar deyir ki, məndə zob xəstəliyi varsa, mütləq məndə görünməlidir. İnsanlar arasında zob xəstəlikləri biraz yanlış tanıdılır. Pasiyentdə boğulma şikayəti varsa, bu zobun olduğunu görsə də bilməz. Zob xəstəliklərində cinsiyyət faktoru necədir? Bizə müraciət edən 10 pasiyentdən 9-u, bəlkə də 10-u çox var. Bir də insanları maraqlandıran əməliyyatın müddətidir. Çünki hər kəs əməliyyata girməzdən əvvəl, düzdür, vəziyyətin ağırlığından, yüngürlüyündən asılı olaraq, əməliyyatın vaxtını mütləq ki, soruşurlar ki, mənim əməliyyatım həkim nə qədər olacaq? Əgər biz bir gözü və yaxud da iki gözü yəqin ki, eləyirsə, bunlar fərqli-fərqlidir. Amma aralarında nə qədər fərq var və nə qədər müddətdir? Burada nə mühüm olunuyor? Birinci növbədə torluq şanın qopmasının səbəbi nədir? Bu torluqşanın regmatogen qopmasıdır mı? Bu torluqşanın traksiyon qopmasıdır mı? Ona görə ki, bunların texniki çətinlikləri fərqləndir. Bu, torluqşanın qopmasının proliferasiya deyilən bir şey, torluqşada dəyişikliklər baş verir, onun mərhələsindən asılıdır. Yəni, bunu tam şəkildə pasiyenta demək ki, yox, mən sizi 40 dəqiqə əməliyyat edəcəm. Yox, bu əməliyyat 25 dəqiqədən 2 saada, 3 saada qədər çəkə bilər. Bu gözün belə ağırlığından asılıdır. O da əməliyyat əsnasında bilinir. Yəqin ki, düzdür. Çünki biz, məsələn, xəstəyə söyləyə bilərik ki, 20-25 dəqiqəlik əməliyyatdır. Amma gəlib çıxar 2 saata, 3 saata. Əməliyyatdan öncə demək olur, təxmini bir vaxt demək olur. Ancaq orada, belə deyək də, bu katarakt əməliyyatı deyil ki, mirvars əməliyyatı deyil ki, pasiyenta deyək ki, 10 dəqiqə bir əməliyyatdır. Yəni, bu 7 dəqiqə və yaxud 12 dəqiqə çəkə bilər. Amma orada da istisnalar var, həkim. Yəqin ki, orada da 10 dəqiqə deyib uzun müddət icra olunanlar əməliyyatlar da olur ki, yəni o xəstəliyin əməliyyatının gedişatından asılı olaraq düzdür. Tamamilə razıyam, ancaq ümumi deyirəm, yəni mirvars əməliyyatında bu vaxtı demək daha asandır. Ancaq torluqşa, belə deyək, öz ümumiyyətlə torluqşa sahəsi çətinliyi kimi və torluqşanın da üzərində olunan manipulyasiyalar çox gəlizdir və ona görə tam şəkildə vaxtını demək olur. Bəli, əsas odur ki, keyfiyyət olsun. Yəni, həkimi sıxmağın nə adı? O 2 saatda olsa, yəni, əsas məsələ odur ki, sonda nəticə gözəl olsun. Biz buna çalışırıq və həkim məmuniyyəti və xəstə məmuniyyəti də bundan yaranır. Yəni, xəstə bayaq söylədiyim kimi ümid bağlayır həkimə və o gəlir onun yanına ki, görmək ümidi ilə gəlir və oradan çıxanda həyatı gözəl görsün, amma bu olmayanda xəyal qırıqlığı yaşayır və istər-istəməz insanlar o ümidlərini itirirlər və digər problemlərdə də heç həkimə getmək istəmirlər. Və bir də maraqlandıran suallardan biri odur ki, yəni bizim gözümüz baxa-baxa, bizi keyitmədən necə əməliyyat ola bilər, hansı üsulla aparılır, yəni gözü əməliyyat eləyən zaman keyidirlərmi, təkcə gözü yəqin ki, keyidirlər də insan. Burada bir neçə faktorlardan asılıdır. Birincisi, pasiyentimizin komfortu bizim üçün çox vacibdir.
Elə pasiyentlər var ki, deyir ki, doktor, mən yatmaq istəyirəm, mən əməliyyatı hiss etmək istəmirəm, ki, mən istəyirəm yatım, qalxım, əməliyyat qutarım. Yəni, bu da mümkündür. Bu da mümkündür, bəli. Elə pasiyentlər var ki, doktor, mən narkozdan qorxuram, mən yatmaq istəmirəm, zəhmət olmasa mənə narkoz verin. Elə pasiyentlərimiz də var ki, hansı ki, göz ağırdır və bu pasiyent narkoz altında əməliyyat olunsa, daha yaxşıdır. Ona görə ki, narkoz əməliyyatının vaxtını, narkozun vaxtını uzatmaq daha rahatdır. Və anesteziyoloq baxdıqdan sonra, narkoz verən doktor, həkim baxdıqdan sonra deyir ki, yox, bu pasiyentimizə nəzər alsa ki, burada şəkərli diabet var, ürəyində problem var, böyrəklərində problem var, dializ xəstəsidir və yaxud fərqli problemləri var, yanlış xəstələri çoxdur. Deyir ki, narkoz vermək olmaz, ancaq burada yerli keytirici altında. Yəni, bu, hər bir pasiyentimizə biz individual yanaşırıq və pasiyentimizə nə düzgündür və optimal, nə yaxşıdır, bu pasiyentimizə o təklif olunur. Təbii ki, orası elədir. Amma insanlar bəzən doğrudan da həkimin məsləhət gördüyü şeylərdən qaçırlar. Çünki əgər biz məsləhət görürük ki, narkoz olmasın, demək ki, məsləhət odur. Amma istər-istəməz göz, bayaq söylədiyim kimi, çox zərif, həssas bir orqan olduğundan insan istər-istəməz fikirləşir ki, mən gözüm baxa-baxa gözüm əməliyyat olunur və onu hiss eləyirəm. İstər-istəməz alətlər, sonra yəni dərman vasitələri, həkimlərin, assistentlərin başının üzərində dayanması o həyəcan, xof yaradır insanda, fobiya yaradır və ona görə də insanlar istəmirlər ki, onu görsünlər. Əməliyyat olunmaq istəyən insanların bu tək gözdə yox. Digər hallarda da belədir. 90% istəyir ki, yatsın və aylanda görsün ki, artıq hər şey həll olunub, əməliyyat olunub və artıq sağlam qayıdıb həyata. Amma yenə də istisnalar var. Bayaq söylədiyimiz kimi, nə qədər xəstə istəsə də onun orqanizmi buna tab gətirməlidir. Yanaşı xəstəlikləri olmamalıdır ki, biz ona təyin edə bilək ki, düzdür, yəni sən narkoz ala bilərsən və yaxud da sən narkoz almaya bilərsən. Fasilitlərimiz başa düşməlidir ki, fərqi yoxdur. Bu narkoz altında olacaq əməliyyat, yəni vitrektomiya və yaxud göz torluqşanın patologiyasının başqa əməliyyatları yerli keytiricidən sonra da heç bir ağrı olmur. Biz onu başa düşməyik. Bəli, taktil həssaslıq ən gec gedən bir həssaslıqdır və taktil həssaslıq ağrı olmasa belə qalır. Pasiyent hiss edir, bəli, gözə toxunur, pasiyent hiss edir ki, bəli, su tökülür, instrumentlərdən istifadə olunur, fərqli-fərqli işıqları sonradan danışırlar ki, o hisslərini bizə göstərirlər. Bəli, ancaq ağrı olmur. Yəni, ümumiyyətlə, bu əməliyyatdan qorxmaq lazım deyil. Fərqi yoxdur. Bu, narkozla və yaxud yerli keytirici altında ən əsas torluqşanın probleminin aradan götürülməsi və yaxud problemlərinin azaldılmasıdır ki, sonradan bu geri dönməz körlüyü gətirib çıxartması. Bəli, sözsüz elədir. Bir şey də var ki, əgər bizim əməliyyatımız 2 saat davam edirsə, yəqin ki, biz onu da nəzərə alaraq biraz həyəcan, təşviş keçirə bilərik. İnsan istər-istəməz ürəyi darıxar ki, nə oldu, yəni bitmədi mənim əməliyyatım. Amma yenə də yəni, xəstəliyin ağırlaşmasına görə, əməliyyatın növünə görə və xəstənin ümumi vəziyyətinə görə narkoz alıb-almamağı həkimlər tərəfindən məsləhət görülür. Çox sağ olun, gəldiniz, bizi maarifləndirdiniz və yəqin ki, göz əməliyyatı olmaq istəyən insanlar bu xəstəlikdən, torlu qişə xəstəliklərindən yetər qədər məlumat aldılar və artıq öz xəstəliklərini bilərək, tanıyaraq rahat şəkildə oftalmoloqlara müraciət edəcəklər. Amma sizin söylədiyiniz kimi düzgün mütəxəssisə ki, yəni sonradan fəsadlar olmasın. Təşəkkür edirəm. Və yəqin edirəm ki, bizim bugünkü üçün verdiyimiz məlumat gələcəkdə Azərbaycanda immuno bu problemdən kör olan xəstələrin sayını azaldacaq. İnşallah. Ona görə ki, bugünkü üçün bu əməliyyat etmək mümkündür, müalicə etmək mümkündür və bundan qorxmaq lazım deyil. Bəli, əlbəttə belədir.